bəyanat imzalanıb. Bu bəyanatla Azərbaycan Beynəlxalq Təhsil Mərkəzinin təsisçiləri sırasına Çağ Öyrətmim şirkəti də daxil olub. Hər iki qurum gələcəkdə birgə layihələr həyata keçirəcək. Təhsil sayəsindəki nəhəng layihələri ilə ad qazanan dövlət neft şirkəti bu sayədə daha bir addım atıb. Neft şirkəti Azərbaycan təhsilində innovasiya və uğurları ilə ad qazanan Çağ Öyrətmim şirkəti ilə əməkdaşlıq sənədi imzalayıb. Sənədlə Çağ Öyrətmim şirkəti dövlət neft şirkətinin əsasını qoyduğu Beynəlxalq Təhsil Mərkəzinin təsisçilərindən birinə çevrilib. Hər iki şirkət bununla bağlı birgə bəyanat imzalayıb. Bundan sonra Dövlət Neft Şirkəti və Çağ Öyrətmim Şirkəti Beynəlxalq Təhsil Mərkəzi İctimai Birliyini birlikdə idarə edəcək. Dövlət Neft Şirkətinin prezidenti Rövnəq Abdullayev sənədin ölkəmizdə gələcəkdə neft sahəsi üçün ixtisaslı kadrların hazırlanmasında əhəmiyyətli olduğunu deyib. Çağ Öyrətmim Şirkəti ilə çox yaxından əlaqələrimiz var idi. O məktəblərdən olan kadrları universitetlərimizdə yaxşı nəticələr göstərib, bizim təhsil proqramlarında da çox aktiv iştirak edirlər və ona görə biz belə bir bir yerdə işləyə belə bir qərara gəlindi ki, bizim Azərbaycan Dövlət Neft Şirkətinin təsis etdiyi Beynəlxalq Təhsil Mərkəzi ilə Çağ Öyrətmim Şirkəti birləşsinlər. Çağ Öyrətmim Şirkətinin prezidenti Ənvər Özərən isə ölkədə yeni tipli təhsil müəssisələrinin yaradılmasında, habelə bacarıqlı şagird və tələbələrə dəstəkdə neft şirkətinin rolunu yüksək qiymətləndirib. Qeyd edib ki, Çağ Öyrətmim Şirkəti Beynəlxalq Təhsil Mərkəzinin inkişafında da öz töhfəsini verəcək. Çağ Öyrətmim Şirkəti artıq təhsil fəaliyyətini Azərbaycan Beynəlxalq Təhsil Mərkəzi olaraq biz həyata keçirəcəyik. Bundan sonra bütün fəaliyyətlərimiz, əldə edilən nailiyyətlər, başarılar artıq bu Azərbaycan Beynəlxalq Təhsil Mərkəzinin çatısı altında olmuş olacaq. Neft şirkətinin vitse prezidenti qeyd edib ki, sənədin əsas məqsədi Azərbaycan-Türkiyə liseylərindəki təhsil sisteminin neft ixtisaslarında da tətbiq edilməsidir. Bizim imkanlarımızdan istifadə edək, Çağ Öyrətmim şirkətinin məktəblərinin maddi texniki bazasını gücləndirək, onların da müəllim potensialından istifadə edərək, gələcək nəslin daha yaxşı təhsil almasında bundan istifadə edir. Sənədlə hər iki şirkət arasında müştərək təhsil layihələri də həyata keçiriləcək.